Aprelin 29-u saat 18:00-a olan məlumata əsasən Naxçıvan yardımlı Lerikdə şimşək çaxıb. Şahbuz, Daşkəsən, Göygül, Gədəbəy, Şəmkir, Əyriçay başdaşağılda, Qrızda leysan xarakterli yağış yağıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə saat 13:25 radələrində Gədəbəy rayonu ərazisində yağışla birlikdə xırda dənəli dolu düşüb. Analoji hal rayonun saat 13:35 radələrində Marif və Daşbulaq kəndlərində də qeydə alınıb.